Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hava şəraiti dəyişir. Bu tarixdə sulu qar yağacaq. Sentyabrın 12-si günün ikinci yarısından 14-i gündüzədək əsasən dağlıq və dağətəyi rayonlarda fasilələrlə yağış yağacağı, şimşək çaxacağı gözlənilir. NES 24 az xəbər verir ki, bu barədə Milli Hidrometeorologiya Xidməti xəbərdarlıq yayıb. Ayrı-ayrı yerlərdə Qazax, Gəncə, Balakən, Şəki, Quba, Qusar, Dağlıq, Şirvan, Leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi, 14-i səhər yüksək dağlıq ərazilərdə sulu qara keçəcəyi ehtimalı var. Çaylarda sululuğun artacağı, Böyük Qafqazın və Kiçik Qafqazın bəzi çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var.